Düşmənin 100-ə yaxın canlı qüvvəsini tək başına məhv edən, 63 texnikasını isə sıradan çıxarılmasında xüsusi xidməti olan Quba rayonunun Əlibəy Qışlaq kənd sakini şəhid baş leytenant Ruslan Bayramovdan danışacağıq. Ruslan Bayramov 1995-ci il oktyabr 5-də anadan olub. Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil aldıqdan sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olaraq oranı bitirib. Bir çox hərbiçilərimiz kimi onun da arzusu idi ki, vətən torpağını işğaldan azad etmək, xüsusilə də Şuşaya bayraq saçmaq. Kəşfiyyatçı olan Ruslan müharibənin ilk günlərində xüsusi təyinatlıların cərgəsində döyüşlərə qatılıb. Qəhrəmanımız Hadrut və Xocabəndin ətrafındakı yüksəkliklərin ələ keçirilməsində böyük şücaəti ilə seçilib. Ən son isə o, Şuşanın alınması uğrunda gedən döyüşlərdə iştirak edib. Elə bu döyüşlərdə düşmənin snayper gülləsinə tuş gələrək şəhid olub. Döyüşlərin birində onun komandiri yaralandığından Tağım Ruslana həvalə olunur. Leytenant rütbəsi ilə vətən müharibəsində iştirak edən şəhidimizə qəhrəmanlığına görə elə bu döyüşdəcə baş leytenant rütbəsi verilir. Ailə üzvləri deyir ki, Ruslan öz istəyi ilə hərbini seçib və bu istiqamətdə təhsil alıb. Ruslan ölümündən sonra vətən uğrunda medali ilə təltif edilib.